faydalı qazıntıların şərti işarəli yarışmasına xoş gəldiniz. Xoş gəldik. Fidanın və Səmayanın komandası. Fidan, öz komandanı təqdim elə. Alqışlar. Səmaya, öz komandanı təqdim elə. Hüseyin arxasındakı oğlanı görmürük. Hə, Misir və Hüseyin. Alqışlar komanda üçün. İndi isə ilk sualımı verirəm. Mən şərti işarənin faydalı qazıntısının adını çəkirəm, siz şərti işarəsini tapırsınız. Diqqət sual. Polimetal. Aferin Samaya, alqışlar. Keçdik digər suala. Xörək tuzu. Səma tapdı, alqışlar. Keçdik digər suala. Keçdik digər suala. Mis kolçedanı. Bəli, Nəzrin qalib gəldi, alqışlar. Nəzrin sıraya. Keçdik digər iştirakçılara. Mahir və Qızılcır. Hazırsınız? Növbəti sualım. Alunit. 5. Alunit. 5. Kim göstərə bilər? Samaya. Bəli, alunit oydu. Keçdik digər suala. Perlit. Perlit. Okey. Samaya göstər. Bəli. Başqa suala keçir. Bu dəfə də tapa bilməsəz, hər ikiniz çıxırsınız. Diqqət sual. Sement. Bəli, Mahir qalib gəldi. Alqışlar. Keçdik növbəti iştirakçılar. Xəyal və Misir. Çox çətin yarış olacaq, bilirik. Çox yaxşı hazırlaşıblar. Diqqət sual. Gips. Xeyr. Demək yoxdur yerdə. Bəli, xəyal qalib gəldi, alqışlar. Səid və Məhəmməd. Çox çətin yarışlardan biri olacaq, bilirəm. Mərmər. Xeyr. Xeyr, mərmər deyil. Samaya göstər. Bəli, mərməri tapa bilmədiniz. Bir dənə sual verirəm. Gil. Gil. Xeyr. Səid qalib gəldi. Alqışlar. Deməli, Səmaya tək komandaya qarşı yarışacaq. Gəlin Səmayanı alqışlayaq. Deməli, sualımız belədir. Sualımız belədir. Əhəng daşı. Səma qalib gəldi. Alqışlar. Qalib gələnlər arasında yarışmamızı davam elətdiririk. Səma və xəyala doğru. Səma və xəyal yarışır. Diqqət sual, xörək tuzu. Xəyal qalib gəldi, alqışlar. Növbəti sualım Mahir və Nəzrin üçündür. Yaxın durun lövhəyə qarşı. Neft. Bəli, Nəzrin qalib gəldi, alqışlar. Nəzrin yaxındır. Nəzrin və Səid arasında yarışırıq. Növbəti sualım. Mis kolçedanı. Bəli, Səid qalib gəldi. Səid xəyala qarşı final oynayır. Səid finala qarşı final oynayır. Final sualım isə molibden filizləridir. Xeyr. Xeyr. Samaya keç göstər. Bəli. Başqa sual verirəm. Başqa sual verirəm. Sement xammalı. Xeyr. Eyni anda. Eyni anda. Başqa sual verirəm. Kıvaslı qumlar. Kıvaslı qumlar. Xeyr.
Bəli, Səid qalib gəldi. Finalda ədalətsiz olduğuna görə yenidən davam elətdiririk. Növbəti sualım cips. Xeyr. Xeyr. Cips. Cips. Samaya, get göstər. Bəli, Səid qalib gəldi.